Analizlərin cavabı indi çıxdı. Niyaz sıçan dərmanından zəhərlənib. Onda mən də deyirəm ki, nənəm rəhmətə gedib. Səndən söz soruşmadın. Buradır sənin məktəb. Ata. Gidi evdə danışarıq da. Sən danışmaq da bilirsən. Kimdə buranı yəsin? Kimdə buranı yəsin? Mənim kişi nə olur? Ya utanmırsan elə bir soruşsan nə olur? Mən nədən utanmalıyım kişi? Nədən utanmalısan? Uşaqları dərsdən elədiyinə görə utanmalısan. Utanmalısan ki, məktəbləri yığmısan dərs vaxtı bura. Mən adam bilim o məktəb uşağıdır. Alnında yazılıb, bəyəm onu. Özünü təhlükəliyə vurma. Sən yaxşı bilirsən bu vaxt bura kim gəlir. Sən onların ciblərinə yox, üzlərinə baxsan, çox yaxşı bilərsən ki, məktəblidirlər. Dərs oxumaq istəyən burada nə işi var? Onlar uşaqdır. Onlar qanmırlar ki, oxumasalar onların gələcəyi olmayacaq. Və sən vicdanına nə olur? Hə? Niyə bıraksan onları bura? Sənin de elə bil ki, bu uşaqları işiyə, sigaretə, narkotikə yoluxdurursan. Başa düşürsən sən? Sən cəmaatın uşağına nə boyda zərər vurursan, başa düşürsən? Başa düşməzsən. Başa düşməzsən ki, sən nə qədər uşağın arzusunun qabağında dayanırsan. Vicdansız. Sən bir də bu uşaqları bura bıraksan ha, məndən incimə. Düş qabağıma görüm. Düş! Gedək nənənin yasına. Nənəmin yası? Demirdin nənəm ölüb. İndi gedək hələ mən sənin yasını quracaq orada. Yan nənənlə bir yerdə. Nənəm axsaqqal etdi ağzımə qalandı. Asli nəyən üzr üstə? Mən düz bildiyim şeydən heç vaxt dönmərəm. Dedim görmüşəm, deməli görmüşəm. Of! Xəyal! Qurban olum lazım deyil.
duzu yox be. Evində qalmağımı istəmirsənsə, birbaşa de məndə bilim də. Mən öz adımı indiyə qədər qorumaq üçün yaşamışam. Üstümə şər atma, yoxsa ölərəm. Sayasız. Sən dediyin o tərbiyəsizlikləri bəlkə də öz evimizdə görmüsən. Bəlkə də elə anan yaxşı yuvanmış olmadığına görə atın onu illərlə bayrə bıraxmayıb. Anam haqqında elə danışma. Dilin quruyar. Sən dilin quruyar, he? Bax, bu cür nə qadına, kişi qeyrətli, namuslu, abırlı həyalı qadına şər atırsan. Ağın o öz düşüyü əlivə gelməsin, he? İki gündür gəlmişsən, hər gün evdə qırqırdırdır. Bəsi də, he? Ana, gəl gedək, sənə dərmanı verəm. Başım ağrıdı. Gəl. Ay, başım. Ay, üzmü yaxşı hiss eləmirəm. Necə yalnız sıçan zəhərini zəhər alıb? Narahat olmayın. İndi vəziyyət yaxşıdır. Bir-iki müayinədən sonra evə bıraxacaq. Yaxşı, çox şükür. Nəfər! Nəfər! Bayaq sənin cibindən sıçan zəhəri çıxmışdı. Düzünü de. Qardaşımı sən zəhərləmisən? Kim dedi ki, yalan deyəcəm? Mən eləmişəm. Əcəb eləmişəm. Əcəb eləmişəm nədir? Əcəb eləmişəm nə deməkdir? İstəyirdim gözümün qabağında ölsün. Məliyə məliyə ölsün, canı çıxsın. Səni boğaram, bitirərəm səni. Qardaşım! Balalarımın səsin kəsdi. Sən də mənim səsimi kəsmək istəyirsən? Mənim balalarımın günahı nə idi? Ölürdün, nə dərdindən ölürdün? Ah, dərdindən öldüyün adama bunu necə eləyə bilirsin, hə? Necə eləyə bilirsin, necə eləyə bilirsin? Əzizə, araq götür. Əzizə, çörək ver. Onun əzizə deyən dili qurulsun. İstəyirdim mənə baxan gözləri ovulsun, kör olsun, dökülsün yerə. Yadındadır. Yadındadır bir dəfə sənlə zarafat eləmişdi. Yadındadır. Yalandan gözlərini yumdu ki, güya ölüb. Üç gün ağladı nə? Dedin ki, ölmə, Niyaz birinci, mən ölüm, sonra sən ölürsün. İndi necə bunu eləyə bilirsən, hə? Necə eləyə bilirsən əzizə? Balalarım öldü. Qoya dönsün. Get, kim istəyirsən? Xəbər ver. Get, şikayət elə. Deyinə ki, Əzizə qardaşımı öldürmək istəyib. Zəhərləyib. Get də. Səni get, xəbər ver. Öldürürüm səni. Evinə gələcəksən, Nadir. Bəs deyirdin, gözünü heç vaxt yolda qoymayacaq.
bugün ayaqqabı düzəltdirməyə gəlmədi. Gözüm qapıda qaldı. Məni bir də sənsiz qoyma. Qızım, yaxşısan? Yox. Nə yaxşıyam, nə varam, nə yoxam. Əfəs alıram, elə bir gəlir, buram da tıxanır. Anam. Mən onsuz hər gün biraz yox oluram. Görmürsən. Sən indi mənə baxırsan. Görürsən məni. Günel. Hanı Günel ana? Mən görmürəm. Mən özümü onsuz güzgüdə belə görmürəm. Bağışla məni, qızım. Ən dəyərlim çıxıb getdi. Sənə nəyi bağışdı? Dünyanın ən kasıb adamıyam mən indi. Başa düşürsəm. Ana. Səndən xahiş eləyirəm. Yalvarıram sənə. Nə olar? Gedək Nadirə düzün deyə. Qu bilsin ki, mənim günahım yoxdur. Haradasan indi Fəridə? Səndən. Məni boş kreslolarından üz-üzə qoyub hara getdin? Bəs sənin yerin burada olacaqdı. Bəs mənim birinci tamaşaçım sən olacaqdı. Haradasın? Kim axtarsam? Yusuf müəllim. Tapa bilmədiyimi. Axtardığın yer səhvdir, yoxsa özün pis axtarsam? Axtara bilmirəm. Ya da axtarmırsan. Gözləyirsən ki, o özü gəlib səni tapsın. Bir dəfə başıma elə oyun gəldi ki, daha kimisə axtarmağa qorxuram. Axtar, Rəşid. Bir dəfə, iki dəfə, lap üç dəfə axtar. Axırda istədiyin adam qabağa çıxacaq. Bax, bu sənətə də bir dəfə cavab çatmadın. Axtar, Rəşid, axtar. Həvəsən düşmə. Keç, nə başını yerləyəcən, hə? Nə başını yerləyəcən?
Qumar oynamağa başlamsan? Hə? Ata, mən kart oynamırdım, hə? Mən oynuyordum. Futbol oynuyordum. Hə, geçə baş. Uşaqların pulunu dursan yeyirsən. Qumar deyil bu. Hə? İndidən fırıldığa başlamsan. Sonra nə edəsən? Oğruq eləyəsən? Hə? Sən oyunda udursan, nə arasan? Şəfiqəni satasan ya məni? Ata, mən o qədər şərəfsiz deyiləm ki, sizi satam. Özün şərəfsiz böyüksən. Alçaqsan, hə sən? Hə, sən dərs vaxtı kompüter salonunda nə gəlsən, hə? Hə? Hə, sən deyirdin, mən oxuyacaq, yekə adam olacaq, hə? Hə? Elçin, yenə neynəmsən? Hə, bunu indi soruşmaq lazım deyil. Vaxtında soruşmaq lazım idi. Mən neyim? Günahım səndədir. Ki, dərs vaxtı sənin məktəbli oğlun kompüter salonunda gəzir. İndi nə deyirsən? Düşüm küçələrə güdüm onu. Yox, güdmə. Özündə bəhanə gətirmə. Onun cibindən pul tapırsan, onunla müzakirələr eləyirsən. Demirsən ki, atası məktəbli oğlunun cibindən pul çıxıb. Ged onu nəzarət elə. Niyə demirsən? Səni bezdirmək istəmirdim də. Hə? Hə. Əsas bu deyə bunu demək lazımdır. Yoxsa ki, turba fart deyib, zibil qabı qırılıb, sən girib evə, qonşun toyuğun it aparıb, nə bilim nə? Bura baxa, küçük. Axırıncı dəfə olsun sənin o kompüter salonunda it kimi sülənməyin. Eşitdin? Apar cəmatın da pulunu qaytar. Eşitdin, hə? Eşitmədim. Dərən, bəli, ata, eşitdim. Dərən. Bəli, ata, eşitdim. Ay, sağ ol. Eşitdin, lap yaxşı. Axırınız dəfə olsun, mən allatmağım. Eşitdin, axırınız dəfə olsun. Bir də sən yaşına yaraşmayan hərəkətlər eləyəsən, ha. Məndən incimə. İncimə məndən. Eşitdi də, eşitdi. Ayıb olsun sənə. Sübutum olmadan gərək deməzdim heç. Axırda mən günahkar çıxdım. Ben öşüm. Başır sən almış. Qurban olaram, ey balama. Bizdi kişi balama. Kin saxlamır. Görə, sən onun anasını şəhər atırsan, o sənə hədiyə alır. Ana, uşaqdır, bu dəfə keçirəm. Halal olsun mənə kimi. Sənin kimi tərbiyəli, namuslu, ürək yıxa oğul doğ. Böyütmüşəm. Bunlar məlum musun? Bu açıq, saçıq paltarları mən giyinəcəm. Həmişə qızlarla gəzməyə çıxanda gördüyün həsrətlə baxdığın paltarlardır. Atan icazə vermir də sizə. İndi mən icazə verim. Nə istəyirsən? Ay qız, bizim baxışlarımız başqadır. Fikrin sənin o qıcı ailənə getməsin. Mən heç vaxt bunların həsrətində olmamışam. Geyinəndə deyirəm. Sənin ərin mən deyilə, hə? Mən deyirəm ki, geyinəcəksən.
də. Getir, get, giyin. Götür, get, giyin. Demirəm, get, giyin. Gəlin. Xiyal, ay xiyal. Vallahi o birindən yaman xoşum gəldi. Verərsən, mən də giyinərəm, yaxşı, arada giyinərəm. Gözün doyur, sənin. Çay içirsən? İstəmirəm, çay, get, başa. Şişt, əvvəl, başım. Verərsən. Səpər, səni neynirsən sən? Başım var, etdilər. Harba məndi, giyin tez ol, gəl görək nə giyimsən, hə? Maşını təmirə göndərməzdən əvvəl şəkillərin çəkib atın, xarş edirəm. Hopa! Sən sevdiyin filmlərdir, bax, tapmışam. İndi ana aşağını hazır edəcək, bir yerdə oturub baxacaq. Hə. İstəmirəm düzüm. Nə olar, inciməyim, biraz özümlə tək qalmaq istəyirəm. Belə olmazaq, Ofelia. Nə dərdivi deyirsən, nə də bu dərddən uzaqlaşmaq istəyirsən. Ofa. Biz də pis oluruq, Ofelia. Anam düz deyir də, narahat oluruq axı. Narahat olmayın, belə bir ciddi problem yoxdur. Prosto biraz özümlə söhbət eləmək istəyirəm. Nə olar, başa düşün məni. Yaxşı. Bir sözün olsa de. Biz aşağıdayıq. Gedək. Bilirəm, tək qalmaq istəyirsən. Mən səs salmayacam. Kravatın bax bu küncündə, sakitcə oturacaq. Qızım. Yadındadır. Hərdən kimdənsə küsəndə qaçıb gəlirdin yanıma. Başımı qoyurdun dizimə. Danışırdın, danışırdın. Sonra da gülüb boynumu qucaqlayırdın, dedin ki, kesib getdi. Nə tez vaxt gəldi, keçdi. Atan sənə kömək eləyə bilmədi. Onda mən qızlarla dalaşırdım. Dalaşırdım, sonra gəlirdim, başım qoyurdum dizinin üstünə, hər şeyi danışırdım. Hamısı da belə keçib gedirdim. Amma indi mən özümlə dalaşıram. Kimdən kimə şikayət edeyim? Əgər şikayətə keçdinsə, heç nə olmayacaq. Yaxşı, de görüm, sənə incidən nədir? Bax, burada döyünən ürək, indi döyünür. Döyünür, amma hərdən elə tez-tez döyünməyə başlayır ki, qorxuram, bu saat çıxıb düşəcək. Elə də olur, elə yavaşlayır ki. Dayanacağından qorxuram. Yəqin sözünə baxmırsan ki, o da şuluqluq eləyir. Yox, ata. Sözünə qulaq astım, o da mənim başıma oyun açdı. İndi küsmüşəm ondan. Həmişə də bir ayın sözünə qulaq asmaq olmaz axı. Qulaq asmaq lazımdır, qızım. Lazımdır qulaq asmaq, çünki hər şey onunla həll olunur. Əgər onun fikrini soruşmadan nəyəsə eləmək istəsən, yarı yolda qalacaqsın. Bax, sən onu dinlə,
axırıncı qərar isə bu versin. Yaxşı? Paltarlarımı yığmışam. Götür. Mən səni bu evdə daha görmək istəmirəm. Çıx get burdan. Heç olmasa imkan verəydin özümə bir yer tapardım sonra. Yox. Yox. Uşağımı oğurladın. Dedim evi yoxdur. Vəziyyəti ağırdı. İndi də qardaşımı öldürmək istəmirsən. Yox dedim çıx get. Çıx get, səni burada görmək istəmirəm. Mən qorxuram, səninlə bir evdə qala bilmirəm mən. Onda mənə boş-boşuna ağlar danışma. Bildin? Keçmişdə belə olub. Elə olub. Görürsən? Bıçaq sümüyə dirənəndə hamının boyunsu çıxır ortaya. Sən bıçağı sümüyə dirəmədin, dirəmədin. Sən məni ürəyimdən vurdun, ürəyimdən. Çıx ged evimdən, çıx! Nə olub əzə? Hara gedirsən? Getmirəm. Bacım məni qovur. Niyə? Niyaz, sən xəstəxanadaydın demək istəmirdim. Dedim, biraz özümə gələrsən, sorum deyərəm. Arvadın səni sıçan dərmanını zəhərləyib öldürmək istəyirdi. Yorulmuyorsun. Yorulmuşam vallahi. Eğer işiniz ağırdırsa sizin için bir köməkçi tapa bilərəm. Mən sizə baxıb yoruluram, Meymun mənim. Mən elə gəlir, sizə köməkçi lazımdır. Deyirəm, şirkətimizdə bu qədər problem ola-ola siz bu uşaq-buşaqla söhbət eləməkdən yorulmursunuz. Düzü, mən sizi başa düşünürəm. Mən çox üzr istəyirəm. İstəmədən söhbətinizi eşitdim. Məncə, qızla bu qədər pərdəni aradan götürmək olmaz. Bəs nə edim lazım? Aramızda divar hörün, yoxsa yad olun? Qızdır deyə onların hissi ola bilməz. Hə? Bəlkə mən başa düşə bilmirəm, bu atalıq o deməkdir ki, qarınlarını doydurmaq, əyinlərini geydirmək, məktəbdə oxutmaq, uşaqlarla danışmamaqdır. Baxır, uşaqlarla nə tər danışırsan. Şəxsən mən qızımla bu cür danışmağı özümə yaraşdırmaram.
Mənim üçün də asan deyil, Nazim. Başa düş, mənim üçün də asan deyil. Amma mən övladımı küçüyə ata bilmərəm. Bu da mənim qorumaq üsulumdur. Mən onun bütün sirlərini, söhbətlərini bilmək istəyirəm. Yoxsa sabahlarım atasından da, qardaşından da görmədiyi qayğını, sevgini o başqasında axtaracaq. Nazım, hamı bilir ki, bu sahəni öyrənən psixoloqlar var. Axı, psixoloqlar sizin evinizin içində nə baş verir, hardan bilir? Psixoloqlar mənim evimin içində nə olduğunu bilmirlər. Onlar sadəcə olaraq bu xarakterdə olan insanları tanıyırlar. Onların nə vaxt, necə eləcəyini hamısını yaxşı bilirlər. Nə bilim, mən sadəcə demək istəyirəm ki, siz onlara həddindən artıq qayğı göstərirsiniz. Mən bunu demək istəyirdim. Düz deyirsən, tamamilə düz deyirsən. Əgər mən onlara qayğı göstərməsəm, onlar gedəcəklər yad adamın yanına. Yad adamdan məsləhət alacaqlar. O yad adamların verdiyi məsləhət onları səhv yola çəkəcək. Ay sağ olun, deməli onları nəzarətdə saxlamaq lazımdır. Nəzarətdə? Bəli. Nəzarətdə saxlamaq. Çox gözəl. Saxla da nəzarətdə. Öz oğlanlarını saxla da nəzarətdə. Rəşidi, Nadiri, Elçini. İşləmə. Özür istəyirəm. Sən qızını nəzarətdə saxlamaq istəyirdin. Hə? Axırı nə oldu? Qapısına polislə getdin. Cavabı nə oldu, nə? Elə sən bir dəfə onun sözlərinə qulaq assaydın, o heç vaxt sənin yanına qaçmazdı. Sən əgər ona bir kəlmə desəydin ki, olmaz, o sənə heç nə cavab verməyəcəkdir. Ata həmişə qızının əleyhinə pis söz deməz. Sən nəzarətini elə qurmalısan ki, gündə uşaqlarınla yarım saat danışmağın, onların sənə bütün dərslərini danışmağına səbəb olsun. Hə, səbəb olsun. Arzularımı alt üst elədin. Mən səni hələ də sevirəm. Bugün narahat oldum sənə görə. Yaxşısan? Yaxşıyam, yaxşıyam. Biraz başım ağrıyır deyə ona görə icazə almışam. Görürsən, inanırsan narahat oldum. Bildim ki, nəsə olub ki, gəlməmsən. Gələn ayaqlarım var olsun, çox sağ ol. O nə sözdür? Sən mənim bacım kimi rəfiqəmsən. Necə mən sənə görə narahat olmaya bilərəm? Canım. Vaxtın varsa keç sənə bir çay süzüm. Olar. Gəl. Keç, keç. Yaxşı.
Rəşid bunu atval verib ki? Ofan, canım çay nə oldu? Niyaz, niyə elə baxırsan? Deyirəm sənə öldürür deyə səni. Haqsız yerə qovuram. Sən niyə diyanmısan? Çıx get buradan! Narahat olma. O sözlərdən sonra yalvarsan da qalmaram. Əgər əzizə keçsə, mən də gedəcəm. Niyaz, dəli olmasan deyirəm sənə öldürürdü, sənə öldürürdü. Ara gedirsən. Düz eləyib öldürmək istəyirdi. Kaş öldürəydi. Nəsibə. Əgər mən ayağını öldürsəydim, belə eləməzdim. Əgər Əlizə bu evdən gedirsə, onda mən də gedirəm. Yaşar? Salam, Mehman bəy. Salam. Niyə belə həyəcanlısan? Bildiklərimi deyəndən sonra siz də həyəcanlanacaqsınız. Danış görüm, nə olur? Çingizin demək olar ki, hesabında pul qalmayıb. Çox hissəsini çıxardım. Nə? Tamaşa. Həmşək kimi. Ay, mən verdiyim suala baxdı. Sən oynadığı tamaşa necə keçə bilərdin? Amma heyf. Nəyə? Bu tamaşanın ərsəyə gəlməyində əsas sənin rolun olub. Amma qədrin bilinmir. Nə demək istədiyimi başa düşmədim. Rəşid, Ofeli bundan sonraki tamaşalarında səni oynatmaq istəmir. Thank you.
Kimin xahiş edirəm, gəldiyin kimi də qayıt get. Nadir, istəsən də, istəməsən də qulaq asmalısan. Nəyə qulaq asmalıyam, Güneyl? Nədən danışacaq, hə? Necə ərə getməyindən danışacaq? Yoxsa mənə necə axmaq yerinə qoymağından? Günahsız olduğundan, heç nədən xəbərimin olmadığından. Ana, sən də qoy inansın ki, məndən xəbərsiz olub hər şey. Güneyl, necə deyim? Sən öz istəyinlə axı evlənmişsən Maliklə. Neymirsən, apa? Elə belə. Aktorların geyiminə baxırdım. Hər şeyin tam olmasını istəyirəm. Amma deyəsən, hər şey istədiyin kimi olmayacaq. Necə yəni, başa düşmədim. Nə demək istəyirsən? Heç bilmirəm necə deyim. Rəşid sənin tamaşanda oynamaq istəmir. Necə yəni Rəşid mənim tamaşanda oynamaq istəmir? Yəni biz bu qədər məşq eləmişik. Mən bu qədər bu tamaşaya vaxt sərf eləmişəm. İndi də Rəşid deyir ki, mən tamaşada oynamaq istəmirəm. Sakitləşəcəm, bir dək. Mən nə qədər çalışdım ki, onu fikrindən daşındırım, amma deyir istəmirəm də. Rəşid, niyə belə eləyirsən? Niyə hər yerdə mən yarı yolda qoyursan? Niyə? Ağlın özü və 12-ci əsrdə qalmış ailəvə gedməsin. Sənə görmədiyin günləri göstər. Daha nə istəyirsən? Mənə belə günlər lazım deyil. Amma mənə lazımdır. Bura diqqətlə bax. Bugündən bura sənin iş yerin. Zarafat edirsən? Yox. Bugündən burada işləyirsən. Gələn müştərilərinizlə gülümsüyürsən. Və onları əl alırsın.